Fövqəladə hallar Nazirliyi 9 may tarixindən 16 may tarixinədək bayram və istirahət günlərində gücləndirilmiş iş rejimində çalışacaq. Bununla bağlı Fövqəladə hallar naziri Kəmaləddin Heydarov müvafiq əmri imzalayıb. Əmrlə əsasən, qarşıdan gələn qeyri-iş günlərində vətəndaşların həyat və fəaliyyətinin təhlükəsizliyinin təmin edilməsi, həyat təminatı və digər mühüm əhəmiyyətli obyektlərdə baş verə biləcək fövqəladə hadisələrə çevik reaksiya verilməsi, onların mümkün nəticələrinin operativ şəkildə aradan qaldırılması üçün təşkil edilməsi məqsədi ilə Nazirliyin adiət struktur bölmə və qurumlarına müvafiq tapşırıqlar verildi.